Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə DTV Aktualdır. DTV Aktual proqramında aktual məsələlər müzakirə olunur. Böyük məmuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim etmək istərdim. Qonağımız Milli Məclisin deputatı Arzu Müəllim Nağıyevdir. Arzu Müəllim, xoş gəldiniz. Təşəkkürəm dəvətinizə görə. Hər vaxtınız xeyir olsun. Sizin də hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Minnətdaram dəvətə görə. Dünyada vəziyyət gərgindir. Təbii. Öncə istərdim Nikol Paşinyanla başlayaq. Belə ki, delimitasiya prosesinin növbəti mərhələsi Zəngəzurda baş tuta bilər. Bu fikirləri Ermənistanın baş naziri Nikol Paşinyan Zəngəzur sakinləri ilə görüşü zamanı söyləyib. O çıxışdan sonra bu fikri də eyni zamanda söyləyib ki, hər şey referendum yolu ilə həyata keçirilməlidir. Münasibətiniz? Təbii ki, sülh müqaviləsinin imzalanması istiqamətində atılacaq addımda ən mühüm məsələ delimitasiya və demarkasiya prosesidir. Delimitasiya, demarkasiyanı həyata keçirmək üçün məlumdur ki, baş nazirlərin mavinləri səviyyəsində komissiya işləyir, komissiya var və son delimitasiya və demarkasiya məsələsi bildiyiniz kimi Qazağın kəndlərində oldu, 4 kəndin qaytarılması, eyni zamanda sərhəd qoşunlarının artıq həmin ərazidə qoyulması həm Azərbaycan tərəfdən, həm Ermənistan tərəfdən. Yəni, artıq bu proses gedir. Delimitasiya və demarkasiya ondan ibarət ki, bu sərhədlərin hardan keçəcəyini göstərmək, markirovka hardan keçid məntəqələrinin olması istiqamətində atılacaq addımlardır. Təbii ki, tək 4 kəndlə bitmir. Biz nəzərdə tutduğumuz həmin o 7 kənd idi. Bir də təbii ki, Zəngəzur istiqamətində olan delimitasiya prosesləri. Orada da məlumdur ki, Kərki kəndi var və Paşinyanın belə açıqlama verməsinə təbii ki, səbəb də var. Ümumiyyətlə, Ermənistan hakimiyyəti, hökuməti Qarabağdan köçüb o əraziyə gəlmiş, ümumiyyətlə, Ermənistana köçmüşləri sərhəd kəndlərində yerləşdirməyə cəhd edirlər və o siyahıda ümumiyyətlə, Kərkinin adı yoxdur. Yəni, artıq Kərki kəndinin Azərbaycana verilməsi istiqamətində müəyyən danışıqlar gedə bilər və bu Zəngəzur dəhlizinin açılması məsələsi də gündəmdədir. Çünki bu Naxçıvan yolunun üstündə olan kənddir. Buna görə də 90-cı illərin əvvəllərində ermənilər tərəfindən işğal olunub və bu proseslər mütləq şəkildə öz həllini tapmalıdır. Məhz Paşinyan da bu açıqlamanı verməklə bir daha göstərir ki, referendum yolu ilə həmin kəndlərin Azərbaycana qaytarılması istiqamətində addımlar atılmalıdır. Yəni ki, əhalinin razılığı mütləq şəkildə lazımdır ki, gələcəkdə birgə yaşam tərzini həll etmək üçün, yaxınlıqda bir-birindən yaşamasını həll etmək üçün bu addımlar mütləq atılır. Çünki Qazağın 4 kəndi məsələsi olanda bir sıra rivayəşiz qüvvələr, eyni zamanda keçmiş Qarabağ klanı, Sarkisyan və Koçaryanın idarə etdiyi o Qastanyanın bir keşişin vasitəsilə Tavuş vilayətində o mitinglərin keçirilməsi, addımların atılması, bu hamısı bir siyasi gediş idi. Məhz buna görə də Paşinyan artıq bütün delimitasiya və demarkasiya məsələlərini də referendum yolu ilə həyata keçirmək istəyir. Referendum deyəndə bir məsələni də qeyd etmək istərdim. Nə qədər ki, Ermənistan konstitusiyasında Azərbaycan torpaqlarına qarşı iddia var, bu proseslərlə bağlı, konstitusiyanın dəyişilməsi ilə bağlı da referendum keçirilməlidir. Yəni ki, bir mənalı şəkildə gələcəkdə sülh müqaviləsi imzalandıqdan sonra onun parlament səviyyəsində ratifikasiya keçirilməlidir. Ratifikasiyada artıq əlavə bir sual çıxmamalıdır ki, hansı ərazi kimə məxsusdur və yaxud Ermənistan parlamentində bu sülh müqaviləsinin imzalanmasına hər hansı bir mani olmasın. Ona görə də ratifikasiya məsələsindən öncə də məhz bu referendum məsələsinin keçirilməsi labüddür. Düşünürəm ki, Paşinyan hakimiyyəti bu addımı atmaqla həm də özünü sığortalayır. Aydındır. Qeyd etdiyimiz kimi dünyada vəziyyət çox gərgindir. Qaynar nöqtələrdən də biri məhz Ukraynadır. Rusiya və Ukrayna müharibəsinin hazırki vəziyyəti. Bu barədə nə deyə bilərsiniz? Və eyni zamanda 15-16 iyunda keçirilən Ukrayna problemləri ilə bağlı İsveçrə sülh konferansına sizin münasibətiniz. Necə dəyərləndirirsiniz? Ümumiyyətlə, Ukrayna-Rusiya müharibəsi deyəndə bütün dünya da bunu bilir ki, bu Rusiya-NATO müharibəsidir. Yəni, Ukrayna bir
vasitə kimi istifadə olunur. Keçmiş MDP məkanında ən güclü iqtisadiyyata malik olan dövlətlərdən biri idi. Həm strateji baxımdan, həm hərbi baxımdan, həm ciddi iqtisadi potensiala malik olan bir dövlətdir, logistik daşımalarla bağlı. Buna görə də nəyin bahasına olur olsun, Avropa onun güclənməsinin qarşısını almalıydı. Digər məsələ, məhz onlar Ukraynanı NATO-nun üzvü etməklə artıq NATO-nun sərhədlərini Rusiyanın sərhədinə qədər çatdırmalıdır. Rusiya da özünə bir buffer zona yaratmaq üçün bu addımları atdı. Yəni, o Donetsk istiqamətində, Luganisk istiqamətində, Jitomir və digər istiqamətlərdə çalışırdı ki, bu buffer zonanı yaratsın, Kırımın ələ keçirilməsi, Sivastopol istiqaməti, yəni Qara dənizə çıxışı. Bu problemlər düşünürəm ki, Qərbin və Rusiyanın arasında əsas gərginlik predmeti idi. Məhz bundan sonra Ukrayna-Rusiya müharibəsi geniş miqyas aldı, artıq torpaqların ələ keçirilməsi və əsas məsələ də ondan ibarətdir ki, Qərb ciddi cəhdlə Ukraynaya silah sursat verməklə məhz Rusiyaya qarşı addımların atılmasında çox ciddi köməkidir. Burada tək söhbət silah sursatdan gedmir, milyardlarla vəsaitdən gedir və təbii ki, silah da verilir ki, Rusiyanın hətta dərinliklərində olan neft bazalarının, digər strukturların, infrastrukturların vurulması ilə nəticələnsin. Düşünürəm ki, Rusiya və Ukrayna arasında hansısa qalib dövlətin olması bugünkü gün üçün mümkün deyil. Sadəcə olaraq onu bir misal gətirsək, bir Suriya misalı kimi, onu oranı Suriyaya döndərə bilərlər, bütün qoşun hissələri orada özlərinin silah sursatlarını sınaqdan keçirirlər, torpaqlar alınır, insanlar qaçqın düşür, çox sayılı həlak olanlar var, dağıntılar var. Qərb də bir taktika seçib, bir dəfəlik silah və sursat vermir. Müəyyən bir vaxt keçdikdən sonra, indi məsələn, Fransa hökuməti qərara alıb ki, oran miraj təyyarələr göndərsin, uzaq vuran, indi Ermənistana Fransa tərəfindən verilmiş o Sezar deyilən haubitsaları veriblər. Yəni, əsas məqam odur ki, Qərb və Rusiya arasındakı gərginlik məhz Ukrayna vasitəsilə həyata keçilir. Bunun da sonu, düşünürəm ki, heç bir qalibin olmadığı bir regiona çevrilə bilər. Eyni zamanda, baxmayaraq ki, Putin bir neçə müddət əvvəlcə belə bir açıqlama verdi ki, əgər sülhün bərqərar olmasını istəyirlərsə, Donetskidan, Luganskidan və digər Jitomirdən bunlar qoşunları çıxartsınlar və ondan sonra biz danışığa gedək. Təbii ki, Ukrayna buna razı olmaz. Bu, onların öz ərazisidir, süverenliyidir, ərazi bütövlüyüdür. Ona görə də Ukrayna Prezidenti Zelenskin də çıxışından məlum oldu ki, hər hansı bir sülhdən söhbət gedə bilməz. Bunların da təklifi ondan ibarət ki, ümumiyyətlə, Rusiya qoşunları tam şəkildə Kırım da daxil olmaqla Ukraynanın ərazisindən çıxsınlar. Yəni, bu məlum məsələdir ki, absurd bir-birinə olan münasibət, absurd təkliflər, heç vaxt nə Rusiya oradan çıxmaq fikri yoxdur, nə də Ukrayna bu şərtlərlə sülhə gedə bilməz. Yəni, bu Qərbdən asılı olan, NATO-dan asılı olan münaqişədir. Buna görə də düşünürəm ki, çox sərhədlərimizdən uzaqda olmayan bu ərazilər doğrudan da sülhün bərqərar olması çox vacibdir. İsveçrdə keçirən o konfransa gəldikdə düşünürəm ki, bu daha çox siyasi xarakter daşıyırdı. Kim, kimlə, kimin ərazi bütövlüyünü dəstəkləyir, kimi dəstəkləyir, humanitar addımlar necə olmalıdır. Bu, ümumiyyətlə, prosesin, müharibənin dayanmasına hər hansı bir tövbə vermədi və verə də bilməz. Aydındır. NATO-Rusiya arasındakı geosiyasi gərginliyin artması dünya müharibəsinin təhlükəsini yaradır, yoxsa yox? Ümumiyyətlə, gördüyünüz kimi, bütün istiqamətlərdə, bütün qitələrdə müharibələr gedir. Yəni, 3-cü dünya müharibəsi o demək deyil ki, bütün hamı bir-birindən vuruşsun. Afrikada məlum məsələdir ki, Fransa və Rusiya qarşı durması var, fiyaskoya uğrayır Fransa orada. Eyni zamanda NATO-nun
Amerika sahillərindəki qoşunlarının verdiyi siqnallardan da hiss olunur ki, təlimlərdən qayıdan Rusiya donanması, hərbi donanması Kubanın yaxınlığında bir manevr etdi. Bundan başqa məlumdur ki, Çin istiqamətində o qədər də problemlər qabarıq bir şəkildədir. Tayvan məsələsində, eyni zamanda cənab Putinin Kim Çin İr ilə görüşü, bu Koreyanın prezidenti ilə bir görüşməyi, yəni bu proseslər hiss olunur ki, daim alovlanma imkanı olan ocaqlar var. Məsələn, Fransa ciddi cəhdlə Rusiyanı regiondan çıxartmaq üçün Cənubi Qafqaza, Ermənistana məhz atıcı uzaq vuran toplar gətirir, silahlar gətirir. Bu, gərginliyin yaranmasına gətirib çıxara bilər. Yəni, bir mənalı şəkildə desək ki, 3-cü dünya müharibəsi olmayacaq, bu da inandırıcı deyil. Lakin bugün müəyyən işartılar var, közərtilər var ki, dünyada müharibə qorxusu var. Dünyada o müharibə ocaqlarının yaranması üçün müəyyən şərait artıq yaranıb. Aydındır. Rusiya prezidenti Vladimir Putinin və NATO-nun baş katibi Jens Stoltenbergin nüvə silahından istifadənin mümkünlüyü barədə bəyanatları sizcə nəyə işarədir? Məlum məsələdir ki, dünyanı qorxudan ən ciddi məsələlərdən biri məhz nüvə silahından istifadədir. Son vaxtlar istər Hiroshima Nagasaki vaxtı ilə Yaponiyada bundan istifadə ediblər 2-ci dünya müharibəsi. Bu çoxsaylı insanların məhvinə gətirə biləcək bir qırğın silahlardır. Bu tək insanlarla deyil, flora, fauna, ekologiya və digər məsələlərə çox ciddi təsir edə biləcək amillərdən biridir və dünyada bir neçə dövlətdə məhz bu nüvə silahları var. Rusiyada bu nüvə silahları ilə bağlı bir sıra konvensiyalara qoşulmuşdur. Məhz Ukrayna məsələsindən sonra bu konvensiyaları tərk etdi. Və bugün təbii ki, Rusiya nüvə potensialına malik olan böyük bir dövlətdir və Qərbin də bir sıra dövlətlərində bu nüvə silahları var. Məlumdur ki, o dərəcəyə gəlib çatmaz. Çünki hansı dövlət nüvə silahından istifadə etsə, məlumdur ki, bu artıq insaniyyətə qarşı atılacaq ən ciddi addımdır. Bu, ekologiyaya qarşı atılan fauna, floraya, bütün proseslərə təsir edə biləcək bir qırğın silahıdır. Bunu istifadə edilməsi bütün sahələrdə, həm siyasi, iqtisadi, hər cəhətdən sanksiyalara səbəb ola bilər və böyük tələfata gətirib çıxara bilər. Düşünürəm ki, sadəcə olaraq qorxutmaq prinsipindən istifadə edə bilərlər. Lakin nüvə silahından bugün istifadə etmək, yəni bugün məlumdur ki, təyyarələrdə də, digər istiqamətlərdə də həmin o nüvə başlıqları var və bunun istifadəsi tək bir nəfərin insarında deyil ki, məsələn, əgər Rusiya prezidenti istəsə ki, nüvə silahından bugün istifadə eləsin, o müəyyən bir görüşlər keçirməli, bir neçə mərhələdən keçəndən sonra bu qərara gələ bilər. Lakin bugün həm Rusiya prezidenti Putinin çıxışından və digərlərinin də çıxışlarından, Qərbin də çıxışından sadəcə bir qorxu kimi bu məsələləri qaldırırlar. İnandırıcı görünmür ki, məhz bugün nüvə silahından istifadə edərək müharibə etsinlər. Arzu müəllim, indi isə keçid alaq Cənubi Qafqaza. NATO ilə Rusiya arasında olan geosiyasi gərginliyin artması Cənubi Qafqaza öz təsirini göstərə bilər? Cənubi Qafqazda ümumiyyətlə elə proseslər gedir ki, Cənubi Qafqaz deyəndə tamaşaçılar üçün də maraqlı olar ki, burada bir neçə dövlətdən söhbət gedir. Əsas Azərbaycan, Gürcüstan, Ermənistan, Rusiya, hətta Türkiyə deyərdim, eyni zamanda İran faktoru var. Yəni bu proseslər biz öz daxili və xarici siyasətimizi müstəqil apardığımıza görə hər bir dövlətlə bizim öz prinsiplərimiz var. Rusiya-Azərbaycan arasında strateji əhəmiyyətli müqavilələr var. Gürcüstanla bir strateji tərəfdaşıq. İranla son vaxtlar o gərginliklər ümumiyyətlə səngiməyə başlayıb. Türkiyə ilə biz dost, qardaş, bir strateji tərəfdaş olan dövlətlərik. Ermənistanla əsas proses Ermənistandır.
Ermənistandan da Qərb çox ciddi cəhdlə istifadə edir, bilir ki, Azərbaycanda müstəqil siyasətdir, Qərbin siyasətini burada yeridə bilmirlər. Gürcüstanda proseslər artıq göz qabağındadır, yəni onlar müstəqil addımlar atmağa başlayıb, heç kimdən asılı olmayan və müstəqil bir dövlətin yaranması istiqamətində addımlar atırlar. Rusiyada vəziyyət gərgindir. Yəni, məlumdur ki, Azərbaycanın bu dövlətlərin hamısından problemsiz həll ola biləcək suallara cavabları var. Ən ciddi məsələdə məhz Qərbin, daha doğrusu Fransanın, Amerika Birləşmiş Ştatlarının Ermənistandan bir vasitə kimi istifadə edərək, heç olmasa prinsipindən çıxış edərək Ermənistanı öz əllərində saxlamasıdır. Ermənistanda məlumdur ki, rusların bazası var, həm hərbi bazada 6000-dən artıq hərbiçisi var, sərhədlərin qorunmasında Ruslardan istifadə edirlər. İrabuni aeroportu yaxınlığında ümumiyyətlə bir neçə raket sistemi var, təyyarələri var. Bunları ciddi cəhlə qərb istəyir Rusiyanı oradan çıxartsınlar. Lakin Rusiya, mən düşünmürəm ki, bilə-bilə ki, Türkiyə NATO-nun üzvüdür, eyni zamanda Türkiyə-Ermənistan sərhədi Türkiyə NATO sərhədinə gətirib çıxara bilər. Çıxarır daha da. Türkiyə-Ermənistan sərhədi NATO-Rusiya sərhəddidir. Buna görə də burada o rusların buradan çıxması, daha doğrusu Ermənistan ərazi tərk etməsi, bu absurd məsələdir bugünkü gün üçün. Ən mühüm məsələlərdən də biri İranın susmağıdır. O görə-görə ki, NATO Fransa vasitəsilə Ermənistana bu qədər silah sursat yığır. Əvvəlcə Bastion özü yeriyən avtomobilləri ya o piyada döyüş maşınlarını gətirəndə bunlar deyirdilər ki, bu müdafiə üçündür. Artıq bunlar 40-50 kilometr uzağa vura bilən özü yeriyən habıçalar gətirirlər. Yəni bu artıq problemə çevrilə bilər. Buna görə də bu gərginliyi azaltmaq üçün dünya bir öz sözünü deməlidir Birləşmiş Millətlər Təşkilatı. İran susmamalıdır. Çünki artıq Azərbaycan Müdafiə Nazirliyi bəyanatını verdi və birmənalı şəkildə hər hansı yaranacaq problemdə Fransanın günahkar olacağını birmənalı şəkildə qeyd etdi. Ona görə də İran da susmamalıdır. Çünki İran məlum məsələdir ki, İsrail və İran arasında gərginlik, Amerika Birləşmiş Ştatları ilə gərginlik, Fransa ilə olan məsələləri də bu dərk eləməlidir ki, məhz bu Amerikadan, necə deyərlər, əsən küləkdir. Bunun da qarşısı alınmalıdır. Və müəyyən bəyanatlar artıq verilir və verilməkdədir. İlk bəyanatı da qeyd etdiyim kimi, məhz Azərbaycan prezidentindən sonra məhz Müdafiə Nazirliyi səviyyəsində verildi. Ümumiyyətlə, vəziyyət Cənubi Qafqazda gərginliyi, müharibəni yenidən qıcıqlandırmaq, silah sursatlarını gətirmək bu Qərbin planına daxil olan əsas məsələlərdən biridir. Cənubi Qafqazla bağlı bir sual da verəcəm, amma öncə Fransadan danışdınız, Fransa ilə də bağlı bir sual verim. Özünü demokratiyanın beşiyi sayan Fransa, diqqət yetirin, qaynar nöqtələrə silah verir. Silah isə müharibədir. Bilirsiniz, Afrikada, Qabon, daha doğrusu Qabonda və digər Afrika dövlətlərində bunlar fiyaskoya uğradı. Ruslar gəldi, artıq oraya daxil oldu. Eyni zamanda Türkiyə ilə qarşı durmada Fransa uduzdu. Və bildiyiniz kimi Avropa parlamentinə seçkilər vaxtı Makronun təmsil elədiyi partiya demək olar ki, fiyaskoya uğradı, uduzdu. Ona görə də o parlamenti bıraxdı. Yəni, bugün artıq seçkilər də gündəmdədir, Fransa parlamentinə seçkilər. Ona görə də o ciddi cəhlə çalışır, o müharibə ocaqlarından ora köçmüş vaxtı ilə istər adalar olsun, hansı ki bunların müstəmləkəsində olub, eyni zamanda erməni lobbisi, bunlardan istifadə edərək müəyyən siyasi addımlar atmağa çalışırlar ki, seçkilərdə qalib olsunlar. Yəni, Fransa öz daxili siyasətində, o necə deyərlər, hakimiyyətdə qalmaq üçün belə bir məkirli silah siyasəti də aparır. Yəni, silahlar verir, eyni zamanda Ermənistan kimi dövlətlərdən istifadə edir, nəyin bahasına olur olsun, oranı yenə də müharibə, münaqişə ocağına çevirməyə çalışır. Düşünürəm ki, seçkilər əsas məqamlardan biridir. Eyni zamanda tək o Fransa, güya ki, bütün Avropanın, bütün deyəndə ona biyyət eləyə biləcək qruplaşmaların, daha doğrusu
fikrini irəli sürür. Amerika Birləşmiş Ştatları da bu proseslərdə Fransadan istifadə edir. Aydındır. Beynəlxalq və regional geosiyasi gərginliyin artması fonunda Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması bu yaxın gələcəyə təsadüf edir. Ümumiyyətlə, Ermənistan hakimiyyəti də dəfələrlə bir anons bəyanat verdi ki, biz sülhün bərqərar olmasına, müqavilənin imzalanmasına çox yaxınıq. Sadəcə olaraq buna mane ola bilən qüvvələr var, kim sülhü istəmir. Məlumdur ki, Ermənistan daxilində yaranmış gərginlikdə əsas məsələ Qarabağ klanının vaxtı ilə 30 ildən artıq bir müddətdə Qarabağı iqtisadi, siyasi, hərbi cəhətdən istifadə etmiş, tam talan etmiş qüvvələrin başında duran Sarkisyanlar var, Kaçaryanlar var. Bunlar ömründə istəməz ki, sülh bərqərar olsun. Çünki sülh müqaviləsi imzalandıqdan sonra onların ən yaxşı halda sonu zindandır, həbsdir. Ona görə də bunlar ciddi cəhdlə çalışırlar ki, bundan istifadə etsin. Sülhün bərqərar olmasına zərbə vuracaq amillərdən biri, yenə də dediyim kimi, onların konstitusiyasında yazılan Azərbaycan torpaqlarına iddiasıdır. Eyni zamanda separatçı qurumun Ermənistan ərazisində yaratdıqları o nümayəndəliklərdir. Üçüncü məsələ, o kəndlərin verilməsi məsələsi, yəni o proses tam şəkildə başa çatmalıdır. Bunlar başa çatdıqdan sonra bir də son vaxtlar kilsə dirçəlməyə başlayıb, onun da artıq bəyanatlardan da hiss olunur ki, onları vergiyə cəlb edəcəklər, digər istiqamətlərdə onları. Çünki Paşinyan hakimiyyətinə qədər ermənilərin istifadə edədiyi üç istiqamət vardı. Qondarma soyqırım, kilsə və Qarabağ məsələsi. Demək olar ki, bunlar həll olub, ancaq bir sıra məqamlar qalıb ki, o da daxili siyasətə bağlıdır. Və daxili siyasəti idarə edən havadar qüvvələr də var. Yəni, xaricdən idarə olunan dövlətlər də var. Buna görə də düşünürəm ki, nəyin baxasına olur olsun. Yəni, ciddi proqnoz vermək də çətindir. Lakin bu COP29-a qədər, düşünəm, noyabra qədər müəyyən addımlar atıb sülh müqaviləsini imzalamaq olar. Təşəkkür edirəm, Arzu müəllim. Siz sağ olun. Minnətdaram. Bizi maraqlandıran sualları cavablandırdınız. Aktual məsələlərə toxunduq. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efrimizin qonağı Milli Məclisin deputatı Arzu müəllim Nağıyev idi. Bir daha Arzu müəllim, sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdaram. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırsınız. Efirdə DTV aktual idi. Diqqətinizə görə. Teşekkür ederim.